sabahınız xeyir olsun. Yenidən kimin qapısını döyüb əlinin duzuna baxacaq. Evi xeyirli olsun. Düşərli olsun, ruzu bərəkətli olsun və ilk görüntüləri demək olar ki, hər şey daxil verilişindədir. Qapını döyürük. Görün sizin üzünüzə. Ha, maşallah qonşulardan boldu. Qonşuları da bahalı qonşulara oxşayır özü kimi. Bizim kimi üzdü qonaq. Bəlkə düz gəlməmişik. Sabahınız xeyir olsun. Mübarəksiz. Xoş gəldiniz. Qapını balacını şaşırsınız. Can, xoş gördük. Bugün sən əlvin duzunu yoxlayırıq. Ay, bay, səhər-səhər. Xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Sizin üçün hər şey qurbandır. Ay, çox sağ ol. Tək ki, siz gələsiniz. Çayxorluğunu yenə bildirir bizə. Niyə? Çünki hara getdi, çay əski olmamalıdır. Yenə də bizi çayla qarşılayır. Bizə oğlumun Real Madrid çaşqasında. Aşıq oldum. Damlanın evinə girər girməz görürəm ki, yenə də musiqi ilə ürəyi doludur, maşallah olsun. Şəxsi ansamblində bir də. Şəxsi ansamblində orada bir dənə qoca xanım var, onu işdən uzaqlaşdıracaq, getsin nəvələrimlə oynasın. Yəqin qocalanda başmama gələcək, skripka çalacaq. Hər şey gözləyirəm mən səndən artıq. Mən hər şey çıxar, narahat olun, yəni inanıram ki, bəlkə də ola bilər. Amma xeyirli olsun, düşərli olsun, yeni köçmüsən evinə səhv etmək. Bəli, yeni haradasa 3-4 ay olar, amma demək olar ki, çox az hallarda gəlib gedirəm. Yəni, yaşadığım ev deyil. Yəni, atam, anam, uşaq Sumqayıtda qalır. Niyə mamagiri gətirmirsən burada yaşamasınlar? Çünki oğlumun idmanı da, məktəbi də oradadır. O da kapriz uşaq oldu, ona görə mən sinif yoldaşlarımı heç vaxt qoyub gəlmərəm. Komanda yoldaşlarımı qoyub gəlmərəm. Biz də onun arzu və istəklərini reallaşdıraraq qalmışıq. Psixologiyasını pozmuruq, düzəlsin İbrahim. Sevilmək və sevmək insanı hər zaman formada saxlayır. Köklüyünə qarşı mübarizə aparırsan, məcburiyyətdən bəhrəs. Bax, məsəl üçün, siz maşallah çox arıqsız. Fəxərim, sən başına sən söyləmişəm nə etmək lazım. Olmaz ki, yaşanacaq nə qaldı sabaha bu sevginin. Anam çox qısqancdır, dəhşətli dərəcədə qısqancdır. Efirdə niyə elə o? Bir də görürsünüz ki, reklamlar arasından gelib. Düz otur, belə dur, saçından oynama. Nə qədər çəkmirsiniz və makyaj? Ancaq anam. Damla, əlinin duzum var yoxsa yox? Mənim əlimin duzu varmı yoxsa yoxmu? Son zamanlar artıq, o belə deyək də, əl artıq yadırğıyıb, amma ki, yadda qalıb da. Anamın Allah canını sağ eləsin. O qədər bizi döyə-döyə yemək pişirdirib ki. Qardaşımın da yenə həmçin ailəsi var, qardaşım xaricdə yaşayır. Qardaşım var? Var, mənim qardaşım özü böyükdür, çox böyükdür. 8 yaş böyükdür məndən. Daralımlar, saçlarım daralmaz. Mənim əllərimi hissedəcəksən. Evladıma görə peşman olmuyum ki, mən bunu niyə dünyaya gətirdim. Ən çox da qorxduğum içki, narkotik ailələr, çünki biz evdə olmayan insanlara, onun tərbiyəsinə görə, onun pis böyük, mən Allaha and olsun, Allahdan nə var, nə mülk, nə dövlət, nə qızıl, heç nə istəmirəm. Bir tək istəyim odur ki, gələcəkdə peşmançılıq yaşamayım. Hər zaman yanında olsun, əlindən tutsun, dəstək olsun. Əminəm ki, sən bütün gözəl günlərini, hətta nəvəsinin belə toyunu görəcək inşallah. Çünki həmişə oğluma da deyir ki, baba səni 18 yaşında evləndirəcək. Mənədir ki, ana, mən 18 yaşında evlənim, deyirəm ki, ay oğlum tez deyil. Babam deyir ki, mən sənə toyumu görmək istəyirəm. Səni sevirəm deyəsən, duyur heç hissedir. Damla niyə özünə zövqsüz deyir?
Damlaya çevrədən deyirlər çox insanlar, modelyerlər, stilistlər, nə bilim, adi şərhlərdən də bunu belə yazırlar. Yəni, oxuduğum zaman deyim ki, depresiyaya qapılıram, ürəyim ağrıyır, əsəbləşirəm, fikir eləyirəm, bunu özümə dərd edirəm, qətiyyən yox. Eyni saçda qalmışsan, eyni saç formasındasan, Anar ağa kişi evlə biz oturuq, dedi, saçlarımın uzlarının tonu rəngini dəyişəcək, belə eləyəcək, kəsəcək. Dedim, Anar, nə istəyirsən elə, bir məni soyundurma, bir də mənim saçlarıma dəyməz. Hə, qurbu, mənim saçlarımla işin olmasın. Deyir, bəs imici necə dəyişirlər, bəs sənin məndir stilimi necə dəyişim. Deyirəm, el, deyirəm, gə parik alaq, parik qoyaq mənim başıma, amma dəymə saçlarıma. Hər zaman məni bu formada görüblər və birdən-birə mən dekaltədə səhnəyə çıxıram, saçlarım bugün sarı olur, sabahlarım, deyəcəklər ki, sən də day, getdin qoşuldun o birilərinə, məni izləyən kütlənin %70-i məndən üst çevirəcək və mən artıq o şəkilin altına yazılan şərhləri yığıb yığışdıramayacağım. Keçəcəm sizin kimi yorumları qapatmağa. Əslən, gözəl seçim elə bağlayırsan rəyləri. Nə mənfini eşidirsən, nə müsbəti eşidirsən. Bəzən həqiqətən elə haqsız, mən dünən də sizin nəfirə dedim ki, elə haqsız sözlər yazırlar ki, insan özü-özünə fikirləşir ki, sən məni hardan tanıyırsan, sən nə bilirsən, ay bəxtəvər, sən mənim sıxıntımı hardan bilirsən, gündə yüz vurub, qaz vurub, sən mənim nə bilirsən, borcum varmı, yoxmu, mənim nə problemim var, mənim evimdə xəstə varmı, mənim evimdə, bəlkə mənim də nəslimdə, kökümdə şəhid ailəsi var, nə bilirsən, mən yardım mən uzatmıram. Damlanın ən böyük dərdi nə olub? Ailə içi yaşamışıq biz onu, ailəmizin içində olub, o da mən bir tək atamın səhhətinin normal olmadığına görə çox üzülürəm. Bir tək Allahdan onu arzu edirəm ki, bundan da böyük uğurlarım olsun və o bu uğurları görsün. Yaxınlarda bir saytların birində sənin müsahibəni oxudum. Yazmışsan ki, Azərbaycanda heç kəsi dinləmirəm. Bəli. Sənə yaxın olan ifalar yoxdur. Yox, mən demişəm ki, mən Azərbaycan estradamıza bizim sənətçiləri izləyirəm, çıxan yeni mahnıları dinləyirəm. Amma mənim favorim yoxdur ki, yəni mən bu müğənnini seçmişəm, mən onu dinləyirəm və ondan öyrənirəm. Azərbaycan şov biznesində kimin mahnılarını dinləyirsən? Qarışıq olaraq hər kəsi dinləyirəm. Hər kəsi dinləyirəm. Daha çox mən Ramalın yaradıcılığını sevdiyimə görə, mən Ramal oxuyanda elə bilirəm ki, ürəyinin başı oxuyur, özü oxumur.